Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Kanal 3 efirində Açıq Söz proqramının növbəti buraxışı ilə efirdəyik. Əziz izləyicilər, bugün Türk Birliyindən, Türk Dünyasından, Türklüyümüzdən danışacağıq. Bizimlə olun, yaxın oturun, az sonra qonağımızla bərabər qarşınızdayıq. Əziz izləyicilər, proqramımızın, bugünkü buraxışımızın qonağı Kitab Azərbaycan Hərəkatının sədri, araşdırmaçı alim Yasəmən Qaraqoyundur. Yasəmən xanım, xoş gördük sizi. Uzun zamandır studiyada görüşmürdük, yenə də qaldığımız yerdən davam edirik. Yenə də Türklük adına, yenə də Kitab Azərbaycan adına, yenə də milli dəyərlərimiz adına söhbətimizi elə qaldığı yerdən davam etdirdik. Amma ötən müddətdə həm Türk dünyası adına, həm Azərbaycan və Türkiyə adına çox önəmli olaylara şahid olduq. Xüsusilə Şuşa bəyannaməsindən sonra Azərbaycan-Türkiyə münasibətləri bir prezidentə çevrildi Türk dünyası üçün. Yəni, müttəfiqlik bəyannaməsinin imzalanması Azərbaycan-Türkiyə münasibətlərində yeni bir dönəmin və dinamik inkişaf edən yeni bir dönəmin başlanğıcını qoydu. Mən düşünürəm ki, bu proses elə həmin dinamika ilə də davam edəcək. Təbii ki, elə bundan başlayaq. Nə gözlənilir? Qayğılarımız var, nigarançılıqlarımız var. Azərbaycanın ərazisində yabancı ölkənin, öz Azərbaycanın son 200 ildə bütün faciələrində imzası olan Rusiyanın qoşunları var. Amma bir tərəfdən də ümid yerimiz, bir tərəfdən bizim güman yerimiz qardaş Türkiyənin Azərbaycanla bir müttəfiqlik müqaviləsi bağlandı. Bəyannamə üzr istəyirəm. Və Rəcəb Təyyib Ərdoğanın, Sayın Cumhurbaşqanının Şuşa səfəri Azərbaycan üçün torpaqlarımızın yaxın müddətdə tam azadlığa qovuşması üçün bir üfüqdə perspektivlər açdı. Bir alim kimi, bir ictimai-siyasi xadim kimi bununla bağlı sizin fikirlərinizi eşitmək, bilirəm fikirlərinizi, amma izləyicilərimiz üçün də Kanal 3 izləyiciləri üçün də yəqin maraqlı olar. Nələr baş verir? Çox təşəkkür edirəm. Siz qeyd etdiniz ki, veriliş başlayanda qırıldığımız yerdən başlayaq deyə. Biz harada qırılmışıq? Əvvələn Osmanlı ilə Azərbaycan türkləri bir olan türklərdir, eyni türklərdir. Mən dəfələrlə bütün efirlərdə, bütün verilişlərdə qeyd etdim ki, bu Osmanlı dövlətini quran türk tayfaları Azərbaycandan getmə, Muğandan getmə türk tayfalarıdır. Tufan Gündüz var Türkiyədə, çox önəmli bir tarixçi. Qeyd edir ki, Süleyman Şah Muğandan getdi. Süleyman Şahın oğlu Ərtuğrul, Ərtuğrulun oğlu Osmanlı və Osmanlı şəcərəsi. Azərbaycandan gedən türklərdir, Anadolu torpaqlarında bir Osmanlı devlətini qurublar. Amma Sovetlər Birliyində bizə saxta bir tarix yazıldı. O tarixin əsas məqsədi Azərbaycan türkləri ilə Osmanlı türklərinin eyni türklər olmadığını qabartmaq idi və Şah İsmail dönəmi çaldıran döyüşlərini bizim vicdanımıza, ruhumuza elə yazdılar ki, cüya biz əbədi olaraq bu türklərlə qarşı durmadayıq və cüya Osmanlının antitezi biz Səfəvilər və Azərbaycandır və Osmanlı ötəkləşdirildi, həmçinin də Azərbaycan tarixinə işğalçı bir devlət kimi düşdü. Məsələn, yazdılar Osmanlı orduları Azərbaycanın filan bölgəsini işğal elədi, Təbrizi işğal elədi, Gəncəni işğal elədi. Sovet tarixçiliyində bizim gördüyümüz olmadı. Bəli, həmişə Sovet dövründə Osmanlıları bizə işğalçı kimi tanıtdılar və ötəkləşdirdilər. Bizi daha çox Səfəvi türklərinə bağladılar, Qızılbaş türklərə. Halbuki Qızılbaş dövlətini quran türklərdə, Anadolu Osmanlı dövlətini quran türklərdə eyni türk tayfalarıdır. Bunlar Oğuzun müxtəlif boy və soylarını əks etdirən türk tayfalarıdır. Sadəcə o Səlçuqlulardan, Qaraxanlılardan ta Osmanlı və Səfəvi dövlətinin quruluş çağına qədər türklər arasında ortodoksal İslamla heterodoks İslam qanadları inkişaf etdi və türk kültürü əsasən bu iki bir dini anlayış əsasında təşkilatlandı. Çöl, bozqır kültürü və heterodoks İslamı mənimsədi, şəhər kültürü ortodoksal İslamı mənimsədi və Osmanlının və Qızılbaş devlətinin
quruluş illəri həm də türklərin şəhərləşmə dövrüdür. Təbii ki, türklər şəhərləşdikcə və devlet hüquqa əsaslandıqca İslam içərisində iki ekol formalaşdı. Bunun birisi mədrəsə İslamı idi, yəni fiqh, qanun, şəriyyətə əsaslanan mədrəsə İslamı ekolu. Biri isə çöllərdə, bozqırlarda formalaşan təkcə İslamı idi ki, o da sufi İslamı idi. Orada təkcə başqanları, şeyxlər, babalar, dedələr, pirlər formalaşdı. Yəni, belə deyək, heterodoks İslam kültürü içərisində mənəvi, ruhani liderlər idi o babalar, o dedələr. Və türklərin yarısı təkcə İslam modelini mənimsədi, yarısı ortodoksal mədrəsə İslamını. Beləliklə də türklər həmin iki İslam ekolu ilə təşkilatlanaraq həm Osmanlı, həm Qızılbaş devletini vurdular. İndi bunu bizə belə Azərbaycan Sovet tarixçiliyi, Stalin konsepsiyası belə yazıb təlqin etmək əvəzinə bizi daha çox bizim şuarlar, tarix bilgimizi, hafizəmizi, bilincaltımızı Türk dünyasında güya ciddi məzhəb çatışmaları var, məzhəb qavğaları var deyə bizim şuurumuzu o cür şəkilləndirdilər. Bütün məzhəb qavğaları orta dönem Avropa tarixində 100 il davam edən savaşlar var, dini savaşlar. Amma heç İslam və Orta Doğu tarixində heç bu savaşlar düzdür, tarixin ayrı-ayrı qısa dönəmlərində olub, amma heç uzun müddət 100 il çəkməyib və Avropada yaratdığı çatlaqları heç İslam kültüründə elə də yaratmayıb. Və məzhəb qavğaları da xüsusi şişirdilmiş tarixçilikdə bir qavğadır. Ayrıca Türk haykumenində, yəni belə deyək, bu İndiquş dağlarına, Çindən Atikə qədər böyük coğrafiyada səpələnmiş o Türk landşaftında yaşayan Türk milləti arasında hər zaman xanədan və devlət çatışmaları oldu. Çünki coğrafiya çox böyükdür. Bir tayfa pasiyonar enerji ilə silahlanaraq devlət qurmaq istəyəndə digər qonşu Türk devlətini yenməli idi. Bu coğrafiyanın şərtlərindən doğaraq, sosioloji olaraq baş verən bir faktordur. Amma Türk dünyasındakı iç devlət savaşları, tutaq ki, Teymurun Toxtamışla savaşları, Şah İsmailin Osmanlı ilə savaşları, Çengiz xanın, nə bilim, Cəlaləddinlə savaşları. Bu savaşlar heç bir, bu savaşlar xanədan arası savaşlardır. Amma Türk dünyasını lakin çöktürürdü. Heç bir zaman Türk dünyasının sosial yapısını pozmamışdır, kültürel yapısını pozmamışdır. Türk demografik yapısını pozmamışdır, Türk aykumeni bütöv olaraq qalmışdır. Aykumen içərisində savaşanlar, tayfalar, xanedanlar və liderlər idi. Yasəmən xanım, burada bir şey dəqiqləşdirim, yəqin izləyicilərimiz üçün də maraqlı var. Belə bir tarixçilərin düşüncəsi var ki, Teymur və Toxtamışın üz-üzə gəlməsi sonucda Moskvanı gücləndirdi. O çox haqlı bir tezisdir. Səlimlə də Şah İsmailin, Sultan Səlimlə Şah İsmailin üz-üzə gəlməsi Bizansı gücləndirdi. Nadir Şahın da Baburlara hücumu İngilislərin gücləndirdi, Baburları yəni, zəiflətdi. Bu kontekstdən dəyərləndirsək yanılmarıq ki. Hər bir çatışma zərər vurur. Hər bir çatışma zərər vurur. Amma bunu da vurğulayım ki, mən olaylara heç vaxt bu tarix sayəsindəki olaylara bir mənalı, tək boyutlu bir baxış açısından baxmıram. Amma bu savaşlar, bu böyük aykumendə iç dinamikliyi, həm də yaradan, doğuran, iç fırtınaları dəstəkləyən bir proses idi. Yəni, bu Türk aykumeni həmişə iç dinamikləri və pasiyonar gücü aktiv olan bir aykumendir. Həmişə burada bir qaynama var, bir fırtına var. Və gəlirəm, biz harada qırıldıq? Biz Sovet dönəmində qırıldıq. Biz hətta Çar Rusiyasının işğalları belə Türk dünyasının SSRİ dönəmindəki qədər parçalamamışdı. Vurmamışdı, dağıtmamışdı. Hətta Çar dönəmində belə Osmanlı türklərinin, Osmanlı devlətinin bütün Qafqaz türklüyü üzərində çox ciddi nəzarəti var idi, təsiri var idi və hətta İran platosuna yayılmış türklər üzərində çox ciddi bir nəzarət var idi. Və gəlirəm bu günə, hardan başlamalıyıq, hardan qırıldıq? Rüfət bəy, ilk öncə tarix hafizəmizin
dəki çatlaqları qapatmaq önəmlidir. Osmanlılar işğalçı deyil, Osmanlı bizik, biz Osmanlıyıq, Osmanlı bizik, belə deyim. Yəni, Osmanlılar ötəki deyil, bizik. Sadəcə bizim Anadolu topraqlarında qurulan devlətimizin adı Osmanlı devlətidir. İran platosunda qurulmuş devlətlərimiz Səlcuqlardır, belə deyim. Qaraqoyunlardır, Ağqoyunlardır, Qızılbaşlardır, Afşarlardır, Qacarlardır. Mən tarixə belə baxıram və biz belə baxmalıyıq. Əgər bu şəkildə baxarsaq, yəni Türk mərkəzli baxış açısından baxarsaq, bizim tarix hafizəmizdə qırılma var. O qırılmanı bərpa etməliyik. Bəli, hardan başlayaq? Və Türk dünyasında qırılma əsasən SSRİ dönəmində oldu. Çünki Cümhuriyyət dönəmində Bakıda qurulmuş saxta Şamiyan liderliyində Rus-Erməni Sentrokaspı hökumətini devirən Qafqaz İslam ordusu idi, yəni Osmanlı ordusu idi. Azərbaycanı erməni soyqırımlarından xilas eləyən, erməni işğallarından xilas eləyən ordu türklər idi, yəni Osmanlı türk ordusu idi. Güney Azərbaycanın Urmu bölgəsində yenə erməni soyqırım və işğallarından soydaşlarımızı qurtaran da Osmanlı ordusudur. Yəni, Osmanlı bizi özündən bilməsə, nə üçün bizim gələcəyimiz və dövlətimiz üçün mücadilə aparsın? Əgər mücadilə aparırsa, o bizim qardaşımızdır evet. Və bizi özlərindən bilirlər, biz də onları özümüzdən bilirik. Sovetlər Birliyindən günümüzə qədər artıq Qafqaz türklüyü, İran platosundakı türklük və Osmanlı türklüyü arasında çox ciddi qırılmalar oldu. Bu qırılmalar Stalin konsepsiyası əsasında Rus-Sovet işğalı əsasında yeni tarix yazarlığı doktrinləri və həm də işğal siyasətləri ilə oldu. Birincisi, bizim torpaqlarımızda Çar Rusiyası dönəmindən başlandı, Sovet Rusiyası dönəmində tamamlandı. Bir Ermənistan devləti quruldu, yəni Anadolu, İran və Qafqaz türklüyü arasında bir tampon Ermənistan devləti yaradıldı. O devlətin məqsədi genişləyərək, Qafqazda və Anadoluda genişləyərək Osmanlı, İran və Azərbaycan türk arasındakı quru bağları tamamilə qırıb yox etmək. Bir də burada kiçik sual vermək istəyirəm, yəni mövzudan çıxmadan. Mənim üçün çox maraqlıdır. Komünist, bolşevik hakimiyyəti yaranır və 1921-ci ildə bolşevik hökuməti, bolşevik siyasi sistemi Turanın yoluna Zəngəzur və Göyçəni, Turanı bağlayan o koridoru oradan götürür ermənilərə verir və Türkiyə və Azərbaycan arasında quru yol bağlanır. Sadəcə oranı deyil, Rüfət bəy. Biz erməni məsələsində nədənsə bunu qeyd edirik. Mən bir siz nəyi demək istəyirəm? Bu sualını soruşun, əlavələri siz də lütfən. Tamam. Mənim üçün maraqlıdır ki, bolşeviklərin özü də belə şovinist olublar, millətçi olublar. Hətta Çar dönəmindən daha şovinist. Bizim tarixçimiz Əkbər Nəcəf gözəl bir fikri var. Mən onu dinlədim, onun televiziya çıxışında qeyd etdi ki, Çar Rusiyası 50-cə ildə hakimiyyətdə qalsaydı, Türk dünyası çox ciddi təşkilatlanacaqdı. Baxın, Çar Rusiyasının zəiflədiyi dönəmində artıq bütün Osmanlı, İran, Qafqaz türklüyü arasında və Rusiya içərisində, belə deyək də, Volqa-Ural türklüyü arasında sivil edir. Kaspıralı həmin dönəm. Çox, nəhəng, artıq bir Türk hərəkatı. Əli bəy Hüseynzadə. Nəhəng bir Türk hərəkatı var idi və o Türk hərəkatı Rusiya içərisində əslində Rusiyanın iki millətli devlət olması uğrunda mübarizə aparırdı. Yəni, Ruslara verilən hüquqlar Türk müsəlmanlara da verilsin. Əslində, proses Rusiyanın Türk müsəlman devlətinə dinç yola çevrilməsi prosesi idi. Əgər Əli Mərdan bəy Topçubaşov liderliyində Rusiya Müsəlmanları İttifaqının bütün proqramlarını oxusaq, sənədlərini oxusaq, Əli Mərdan bəy Topçubaşovun fəaliyyətini izləsək, və Rusiyada keçirilən o Moskva qurultayı, Nijni Novqorod qurultaylarının bütün çıxışlarını, məramlarını izləsək, biz görərik ki, əslində Rusiya devləti bir türk devlətinə çevrilmək üzrə idi. Proses o qədər sürətli gedirdi. Türk dünyasında elə bir birlik,
təşkilatlanma və sürətli yüksəliş prosesi baş verirdi ki, Rus devləti 50 ildə Çar Rusiyası qalsa, dönüb bir əski Qızıl Orda devləti kimi bir Türk devləti olacaqdı. Amma Bolşevik çevrilişi, hakimiyyət çevrilişi bunu önlədi. Və Bolşeviklər Çar Rusiyasının dönəmində panslavyanistlərin doktrinlərini onların özündən daha qatı şəkildə, daha acımasız şəkildə həyata keçirən şəxslər oldular. Əslində, çox ciddi şəkildə Böyük Rusiya və panslavyanist təfəkkürü əsas alan bir Rusiya idi. Məsələnin təməlində bu baxış yatırdı. Amma üzdə isə güya kommunizm qururlar. Kommunizm bir universal ideya idi və bütün xalqlarda, Rus olmayan digər ölkələrdə də kommunizm qurmaq adı altında əslində digər ölkələrdə işğal etdilər. Amma gəlirəm, həm Ermənistan qurdular. Bunun yanında siz yəqin ki, Azərbaycan Xalq Cümhuriyyətinin 1919-cu ildə Paris Sülh Konferansına təklif etdiyi Azərbaycan Cümhuriyyətinin sınırları haqqında o memorandumu və xəritəni görmüşsünüz. Şübhəsiz. Orada Tbilisi-dən başlanmış Batuma qədər ki, Axalçələkçi, o Mesxeti bölgəsi, Borçalı, Tbilisi və Batum da daxil olmaqla bütün o torpaqlar Azərbaycan Cümhuriyyətinin torpaqları kimi təqdim edilir. Və zatən də belə idi. O torpaqlar, Tbilisi bir türk şəhəri idi, Borçalı bir türk mərkəzi idi, Axalçələkçi, Mesxetiyat bir türk idi və Batum da gürcülərlə türklərin bərabər yaşadığı bir bölgə idi. Və sadəcə Ermənistan qurulmadı. Anadolu türklüyü ilə Qafqaz türklüyünü bir-birinə bağlayan, həm də Tbilisi-dən, Borçalı-dan başlamış Türkiyə qədər olan o böyük türk aryalı Stalinin liderliyində təmizləndi. Orada bir parçalanma yəni, və... Yəni türklərdən təmizləndi. Bəli, Mesxeti türkləri sürgün olundu, hələ də öz torpaqlarına... Onlar Mesxeti ifadəsini sevmir, Axska türkləri. Axska türkləri. O bölgədə Axalçələşdi. Orada həmişə türk şeyləri olmuşdu, knyazlıqları, bəylikləri olmuşdu. İndi əslində SSR-nin tərkibinə qatılana qədər biz əslində bir Qafqaz türklüyüydük, Azərbaycan türkü deyildik. Amma Rusiya qurulanda və Cumhuriyyət quruculuğu dönəmində Çar Rusiyasının Qafqazdakı etno-demografik siyasətdə dəyişiklik etməsi nəticəsində gürcüləri və erməniləri təşkilatlandırmaq, türklərin demografik və etnik yapısını pozmaq. Və Sovet dövründə də o proses tamamlandı. Əslində biz Qafqaz türkündən ərazi və etnik demografik baxımdan kiçilərək Azərbaycan türkünə çevrildik. Əslində biz böyük bir Qafqaz türküyük və o dönəmdə bilirsən, Ermənistan adlı bir devlət yox idi. Bütün o bölgələr Qafqaz türkləri idi. Və bunun yanında saxta bir tarix yazıldı bizə. Osmanlıdan fərqli, İran platosuna yayılmış türkdən fərqli, unikal, xüsusi bir identikliyə sahib Azərbaycanlı tarixi yazıldı. Və bu Azərbaycanlı tarixi türkə deyil, İslam öncəsi nə vaxtsa burada yaşayan, amma sönüb getmiş etnoslara söykənən bir tarix yazarlığı oldu. Məsələn, indi siz Türkiyə tarixinə baxın. Məsələn, Türkiyə tarixinə baxsanız görərsiniz ki, vaxtilə Anadolu topraqlarında Urartu dövləti olmuşdu, Hetit dövləti olmuşdu, Troya dövləti olmuşdu, Yunan dövləti olmuşdu. Amma Türkiyə tarixi nə Urartu ilə, nə Hetit ilə, nə Troya ilə, nə Anadolu'da qurmuş digər əski mədəniyyətlərlə başlamır ki, türk tarixi türk tarixinlə başlanır. Yəni, belə deyim, Hunlardan, Göytürklərdən, Səlçuqlardan başlanır, Osmanlılarda və Türkiyədə bitir. Bizim tariximizi də, bizim coğrafiyamızda vaxtı ilə mövcud olub, amma tarixdə silinmiş mədəniyyətlərdən başlayıb bir tarix yazdılar və qeyd etdilər ki, güya onlar yerli aborigendir, biz türklər işğalçı və gəlməyik. Belə bir tarix yazaraq əslində İran, Anadolu və Qafqaz türkləri eyni Oğuz soykökünə mənsub, Oğuz Qıpçaq soykökünə mənsub türkləri bir-birindən parçaladılar və ayırdılar. Biz harda qırıldıq? 19-20-ci əsr türk tarixinin diferensiasiya, işğal, parçalama və soyqırım tarixidir. Biz oradan qırılmışıq. Amma 21-ci əsr inteqrasiya çağıdır. Yəni,
Sovetler döneminde bizim aramızda yaradılmış süni çatlaqları, nəzəri sahələrdən, tarix və fəlsəfədən, kültürel və ədəbiyyatdan başlamış praktiki, yəni işğal olunmuş torpaqların azad edilməsi, devletler arası strateji əməkdaşlıqlar, hərbi strateji müqavilələrin bağlanmasına qədər bütün çatlaqların qapanması və inteqrasiya çağına qədəm qoyulmasıdır. İndi biz o dönemə daxil olmuşuq. Düzdür, Sovetlər Birliyinin çöküşündən sonra 30 il gecişdik, biraz gec başladıq. Lakin buna səbəb də Sovetlərin çöküşündən sonra Türk coğrafyalarındakı əski Rus sisteminə bağlı KGB sisteminin və Sovet təfəkkürlü elitanın keçmiş part nomenklaturanın Türk devletlerinde hakimiyyətdə olmasıydı. Bu part nomenklatura zihniyeti ve Rusya'ya bağımlı zihniyet Türk dünyasının integrasiyasına ve köçe kaydış prosesine çok ciddi mani oldu. İndi Türk dünyasında iki büyük lider var, Erdoğan ve Nazarbayev. Onların katkılarıyla Türk dünyasında bir hareketlenme var. Ama ben açık danışacağım. Erdoğan ve Nazarbayev şahsiyetlerine saygım var ve tabii ki Türk dünyası karşısında büyük emellerini de təqdir edirik, destekleyirik, alkışlayırıq. Bütün Türk dünyası onları alkışlayır. Liderlerimizdir, ikisiyle de gurur duyuruq. Ama Türk dünyasının integrasiyası ve kuruluş prosesi şahsiyetlere değil, felsefeye, derin felsefeye ve strateji, siyasi doktrinlere esaslanmalıdır. Çünkü şəxslər fanidir deyirik. Yani şəxslərin ömrü kısa olur. Önemli olan Türk dünyasının integrasiya prosesini başlatmaq için çok ciddi strateji doktrinine sahip olmamızdır. Ne işler görünür o zeminde? Hələlik ortalıqda ciddi bir doktrin görmürəm. Yani tam kamil ciddi bir doktrin görmürəm. Ama onun hazırlanması yönümündə adımların atılmasını görürəm. Elə sizin dediyiniz o Şuşa bəyannaməsi, Türkiyə və Azərbaycanın müttəfiqliyi haqqında Şuşa bəyannaməsi bütün dünyaya mesaj idi ki, biz eyni millətik. Eyni millətik, iki dövlətik. Hətta gələcəkdə Şuşa bəyannaməsində də bir çox məsələlər ihtiva olunur. Türkiyə və Azərbaycanın iqtisadiyyat sayesinde sosial, kültürel, her bir bütün sahelerde integrasiya olunmasına vurgular yapılır. Əslində bu Türkiyə, Azərbaycanın konfederativ birliyə getməsinin ilk adımlarıdır. İnteqrasiya bizi illərdir deyirsiniz, illərdir deyirik. Deyirik 30 il tarix üçün kiçik bir an. Yox, onu demirəm. Deyirəm artıq müəyyən o şartlar var da. Biri var alimlər deyə, biri var yazarlar deyə, jurnalistlər deyə, biri də var siyasi xadimlər deyə, dövlət başçısı deyə. Zaten her zaman fikirler ilk önce fikir adamlarından çıkır, ama sonra siyasette uygulanmaya başlayır. Artık Şuşa beyannamesi, müttefiklik hakkında Şuşa beyannamesi konfederasiya gedişin bir yoludur, bir başlangıcıdır. Sadece Şuşa beyannamesi değil, o beyannameden önce yine de Türkistan'da Türk Cenişinin büyük bir toplantısı oldu. Orada 6 devlet, 1 millet vurğusu yapıldı və o Türk Cenişinin, yəni belə deyək də, Türksoy təşkilatının toplantısında 2040-cı ilə qədər Türk dünyasının inteqrasiyası yönümündə strateji mən planı... Mən sizə bir şey düzəliş verim ki, Türksoy illər də var idi, 92-ci ildə Türk xalqlarında mədəniyyət təşkilatı. Türk Cenişi artıq məsələnin siyasi boyutunu siyasi boyut, çox haqlısınız. Və artıq 2040-a qədər Türk dünyasının inteqrasiya olunmasının strateji programların hazırlanması orada qərara alınıb. Ona görə mən belə deyərdim ki, həm 2040-a qədər ki, o strateji planın hazırlanması, həm Şuşa bəyannaməsi, bunlar bir-birini tamamlayan prosesdir. Türklərin həm Qafqazda, həm Türkistanda təşkilatlanmasının müəyyən bir mərhələsidir, bir addımıdır. Əlbəttə, mən çox istərdim ki, bundan da daha ciddi işler görürsün, bundan da daha hızlı işler görürsün. Mesela ben çok istedim ki, siz bilirsiniz, Türk dünyasının coğrafik bakımından körpüsü Azerbaycan'dır. Yani Azerbaycan'daki Türklük bilinci
ve türkçülük şuurunun inkişaf etmesi ve devlet seviyesinde artık siyasi doktrin haline gelmesi hem Rusya'daki o Volga'dan Ural'a kadarki türkçülüğü etkileyen bir prosesdir, hem İran platosuna yayılmış türkçülüğü etkileyen bir prosesdir ki, oradan da Irak'taki Kerküş türkçülerine kadar yayılan bir proses izlenilir. Eyni zamanda Afganistan'daki türkçülüğe İran platosu vasitəsilə yayılabilen bir prosesdir. Eyni zamanda Türkistan'a, yani Azerbaycan bir Türk dünyası arasında şimal, cənub, şərq, qərb arasında bir ortak körpüdür ve Türk dünyasının, Turanın yıxılması da Azərbaycandan başlanır, inşa edilməsi prosesi də Azərbaycandan başlanır. Çox istərdim ki, Azərbaycan hökuməti, Azərbaycan devləti Türk dünyasının inteqrasiya prosesini sürətləndirmək məqsədi ilə Azərbaycanda bir Turan Universiteti açsın, mən bunu da təklif edirəm. Azərbaycanda bir Turan Universiteti açılsın, ona görə ki, 19-20-ci əsrlərdə bütün Avropa fəlsəfəsi və tarixi və Rus fəlsəfəsi tarixi Türk mədəniyyətini, Turan sivilizasiyasını tarixdən çıxardılar və dışladılar, aşağıladılar. Güya mədəniyyət yıxıcı bir ünsür kimi tarixdən çıxartmağa cəhd etdilər və Türk coğrafiyasında da işğallar nəticəsində böyük soyqırımlar yaşandı, bir kırılmalar oldu. İndi öyrənilməli, ən böyük bizim qarşımızda duran, bizim ölkəmizdə şərqşünaslıq var məsələn. Şərqşünaslıq nə deməkdir ki? Şərqşünaslıq, əslində Sovet dövründə qurulmuş şərqşünaslıq Türk-İslam dünyasını öyrənən bir sahə idi. Tutaq ki, şərq böyükdür. Şərqin bir tərəfi Yaponiyadır, bir tərəfi Koreyadır, bir tərəfi Çindir. Azərbaycan şərqşünaslığında o, belə deyək də, uzaq şərqin və yaxud da belə deyək, Buddist və Şintoist şərqin, həm də Hindistan da şərqdir. Belə deyək, həm Hinduist şərqin öyrənməsinə o qədər də cəhd edilməmişdir. Yalnız Fars, Ərəb və Türkologiya doğru deyil. Yəni, belə deyək də, İslam-Türk sivilizasiyası öyrənilirdi şərqşünaslıqda və Türkologiya gah müstəqil sahə olurdu, gah şərqşünaslığın bir parçası olurdu və Türkologiya özü də kısıtlı bir, yalnız dil üzərindən öyrənilməyə cəhd edilən bir sahə idi. Əslində, orada da çox düşməncəsinə bir proses gedirdi. Türk dünyasındakı şivələri müəyyən əlifba və səs dəyişikləri ilə qabartmaq, coğrafiyalarda yerli şivələr əsasında dillər yaratmaq, yəni türkologiya türk millətini birləşdirmək sahəsi əvəzinə türk millətini və aykumenini, landşaftını parçalamaq sahəsinə xidmət edən bir elm sahəsi olub. Dilçilik üzərində, Sovet dönəmində. İndi mən çox istəyirəm ki, artıq Azərbaycanda bir Turan Universiteti qurulsun, Türk dünyasının hər tərəfində gənclər gəlsinlər və Turan mədəniyyəti öyrədilsin. Artıq bunun zamanıdır. Biz Turan mədəniyyətini dərindən öyrənməliyik. Bunu da vurğulayım. Azərbaycanda elə bir nəsil, elə bir yetişdirilib və elə bir tarix yazılıb ki, biz həm Türkiyə tarixindən, İran platosundakı türklərin tarixindən, Türkistan tarixindən, ümumiyyətlə türk tarixindən qopmuş bir millətik. Və əgər türk dünyasının birliyindən danışırıqsa, öncə Azərbaycandakı gəncliyin və Azərbaycan vətəndaşının, insan tipinin o türk tarixi ilə şuurunun zənginləşməsi və bilincinin formalaşması prosesi baş verməlidir. Açıq deyirəm, Azərbaycan Elmlər Akademiyası bu işin üstündən gələ bilmir. Əlbəttə, mən istisna olaraq Ədəbiyyat İnstitutunu çıxıram. Ədəbiyyat İnstitutu həmişə Sovet dövründə də indi də milli dirənişi və milli hafizəni qoruyub saxlamağa cəhd edib və elə Ədəbiyyat İnstitutunda qalıb o ənənə. Amma fəlsəfə İnstitutu Ədəbiyyat və dil eyni institutu, Nəsim adlı, elə mi? Dil ayrı institutdur. Amma deyək ki, tarix və fəlsəfə o qədər də türklüyün yüksəldilməsində iştirak etməyib. Düzdür, son illərdə bizim fəlsəfə institutunda müəyyən işlər gedir. Özəlliklə Faiq Ələkbərli orada çox ciddi işlər görür. Sonra bizim Eynullah müəllim var orada, mədətli Füzuli Qurbanov. İşlər gedir.
başlanılmışdır. Yəni fəlsəfə institutunda başlanmışdır. Yeri gəlmişkən, Yadigar Türkeli də Yadigar bir daha saygı ve sevgiyle anırıq. Yadigar Türkeli'nin də çalışmalar, fəaliyyətləri var idi. Və Turan Universiteti qurulmalıdır. Və Turan Universiteti həm də ona görə qurulmalıdır ki, artıq siz dediniz yeni bir çağ başlanır, yeni bir dönem başlanır. Şuşa bəyannaməsi yeni çağın başlanğıcının əsasını qoyur. Yeni çağ nədir? Türklərin özlərinin sosio-kültürel super sisteminin yenidən inşa edilməsi. Yəni, söhbət indiki dünyada alternativ gücün ortaya gəlməsidir. Baxın, bunu da xüsusi vurğulayım. Mən Azərbaycan iqtidarını və müxalifətinin söhbət partiyalardan gedir. Topluma verdiyi şuarlara diqqətinizi çəkmək istəyirəm. Hər zaman tənqid edirsiniz. Hər zaman da tənqid. Mən Azərbaycan müxalifətini heç vaxt açıq tənqid etməmişəm. Çünki zülm altında olan təqib və bəncə, reallıq elə deyil mi? Təqib altında olan onlardır və Azərbaycan müxalifətini tənqid etmək yox, Azərbaycan müxalifətini qorumaq aydınların bir nömrəli görəvi olmalıdır. Çünki Azərbaycan demokratik bir ölkə qurmasından danışırıqsa, bizim müxalifətimiz güclü olmalıdır və müxalifət liderlərini də, təmsilçilərini də baskılardan qorumaq həm də aydınların bir görəvidir. Mən də həmişə müxalifətimizi qorumağa çalışmışam. Məsələn, mən heç vaxt müxalifəti açıq kəskin tənqid etməmişəm. Amma müəyyən ihamlar vururam, bu gün də vururam. Məsələn, Azərbaycan iqtidarı Rusiya platformasını, Şuşa bəyannaməsinə və 2-ci Qarabağ savaşına qədərki dönəmdə, son 30 ildə Rusiya doktrinini, Rusiya platformasını dəstəkləyib, Azərbaycan müxalifəti Avropa qərb mədəniyyətini, qərb doktrinini dəstəkləyib. Ən pisdən pis yaxşı deyil mi? Bunların ikisi də zərərlidir. Baxın, bunların ikisi də... Yox, mən də ona görə deyirəm. Nədən zərərlidir? İcazə verin, onu izah edeyim. İkisi də zərərlidir. Baxın, Türk dünyasında biz sizinlə də çox konferanslar keçirmişik. Ümumiyyətlə, Türk dünyasında, mən qeyd etdim, 19-20-ci əsr diferensiasiya çağıdır. Avropa gücləndikcə Türk dünyasında çöküş baş verdi. Bunun bir səbəbi var. Türk dünyasının başı, Türk İslam dünyasının başı daha çox doğrusu, heterodoks və ortodoks İslam arasındakı teorik savaşlara. Belə deyim, savaşlara həsr olunmuşdur, düşüncə və zehniyyət. Amma Türk və İslam dünyasının başı bu məsələlərə qarışanda artıq Avropada Renesans dönəmindən yeni bir fəlsəfə doğdu. Bu Aristotelin rasionalizmini əsas götürən scientizmi, pozitivizmi, sekulyarlaşmanı, humanizmi, demokratiyanı, liberalizmi əsas götürən, humanizmi əsas götürən yeni bir fəlsəfə doğdu və Avropa fəlsəfəsi yeni bir çağ başlatdı. O, Əli bəy Hüseynzadə həmişə yazır ki, orta çağlarda şərqlə qərb eyni idi. Çünki ikisi də solastik fəlsəfəyə söykənirdi. Amma qərb solastik fəlsəfədən çıxıb yeni, rasional, pozitivist fəlsəfəyə sahiblənəndən sonra artıq Avropa şərqlə qərb arasında, Türk İslam dünyası ilə Avropa Xristiyan dünyası arasında ki, o fərq ortadan qalxdı. Avropa gücləndi. İndi burada Üzeyir Hacıbəylinin ondan bağlı çox maraqlı bir fəaliyyətonu var. Bəli. Biz Avropada elmi ayrı plan deyir ki, təyyarə ixtira eləyəndə bizim alimlər dəstəmazın suyunu bu tərəfdən tökək ya o tərəfdən, onun üzərində böyük bir savaşlara ediyər. O savaş indi də davam edir. O savaş indi də davam edir. Amma burada çox maraqlı məsələ var. Mən məsələni gətirirəm müxalifət partiyalarının üzərində. Diqqət edin. Müxalifət lideri, özəlliklə mən onların o televiziyalarını izləyirəm. Televiziyadan verilən şuarlara mən söhbəti ora gətirəcəm. Buyurun. Baxın, Avropada böyük bir fəlsəfə başlandıqdan sonra, formalaşdıqdan sonra Rusiya Avropadan o fəlsəfəni aldı. Lakin Rusiya Avropadan o fəlsəfəni alsa belə, Avropa tezinə qarşı Rus-Slavyan antitezi formalaşdırdı. Siz diqqət edirsiniz, Avropada kapitalizm olanda Rusiyada kommunizm oldu.
Avropada sekulyarlaşma olanda Rusiyada ateizm oldu. Avropada liberalizm olanda Rusiyada yenə də sosializm ideyaları. Diqqət edirsiniz, tezin antitezi, tezin antitezi. Avropada belə deyək, Rusiyada materializm fəlsəfəsi daha çox əks olunmağa başladı. Halbuki Avropa bir mənalı olaraq materializmə əsaslanmadı. Avropa çox boyutlu bir inkişaf etdi. Və ümumiyyətlə, Avropa və Rusiya geopolitikada da bir-birinin əksidir. O geopolitikada onları talassokratiyanı və telerokratiyanı təmsil edən, qarşı duran tezis və antitezislər kimi xarakterizə edirlər. Yəni, Avropa dəniz gücünü təmsil edir, Rusiya quru gücünü təmsil edir, torpaq gücünü. Dəniz gücünün öz şərtləri var, öz həyat tərzi və öz kosmoloji dünya görüşü var. Dəniz gücü demokratiya söykənir, dinamikdir, amma quru gücü ideokratiya söykənir və ideokratik mədəniyyətlər həmişə despotik devlet idarə etməsini çıxarır. Diqqət edirsiniz, çar despotik monarxiyaydı, elə komünizmdə despotik diktatura sistemi. Yəni o taleydi, qaçılmazdı yəni. Bəli, baxın, onu məsələn nəyə gətirirəm? Rusiya yeni çağda Avropanın antitezini formalaşdıran tez formalaşdıra bildi. Amma Türk İslam dünyası o tezi formalaşdıra bilmədi. Türk İslam dünyası alternativ tezis formalaşdırmaq əvəzinə sintez fəlsəfəsini formalaşdırdı. Bizim adını çəkdiyimiz, Şeyx Cəmaləddin Əfqanidən tutmuş, Məhəmməd İqbal, Məhəmməd Əbdü, Əli Bəy Hüseynzadə, Yusuf Akçuraoğlu, İsmail Qasparalı, aynı zamanda Əli Bəy Hüseynzadə, Əhməd Ağoğlu, bütün bunlar, Hilmi Ziya Ülkən, bütün bu Türk İslam dünyasında doğulmuş bütün fəlsəfələr Türk İslam mədəniyyəti ilə Avropa mədəniyyətinin sintezini əsas götürən fəlsəfələr idi. Zaten Azərbaycan Cümhuriyyəti və Türkiyə Cümhuriyyəti həmin sintez fəlsəfəsindən doğulmuş bir devlet modellerdir. Ve ümumiyyətlə bu cümhuriyyətlər Avropa fəlsəfəsinin meyvəsidir. Türkiyə və Azərbaycanda və Türkistanda qurulmuş cümhuriyyətlər Renesansdan başlamış fəlsəfənin meyvəsidir. Amma nəticədə nə baş verdi? Bunu sizə istəyirəm deyim. Nəticədə Türk İslam dünyası Avropa sisteminin, Avropanı bir sistem olaraq götürün. Sosyo-kültürel, sosyal-iqtisadi bir sistem, yəni özünə məxsus bir sistem. Türk İslam dünyasının sintez fəlsəfəsi, Türk İslam dünyasını Avropa sisteminin bir parçasına, üzvünə, bir alt üzvünə çevirdi. Bu Türk İslam dünyasının ölümü deməyiydi əslində. Baxın, Osmanlı dönəmində Türk İslam dünyası şərqi təmsil edirdi və Avropanın antitezi idi. Rusiya irəli çıxana qədər. Osmanlı böyük Türk İslam mədəniyyətinə əsaslanırdı. Bu mədəniyyət hər halda bu hövzədə min il yoğrulmuşdu. İran mədəniyyəti, Sami mədəniyyəti, Turan mədəniyyəti. Üçünün sintezindən olaraq yoğrulmuş özünün kosmolojisi, fəlsəfəsi, həyat tərzi və sosioekonomik bir yapısı olan bir sistem idi. Türk İslam sistemi. Bu sistem 19-20-ci əsrlərdə dağıldı. Onun yerində Avropa sisteminin üzvünə çevrilən bir fəlsəfə yaratdıq. Əslində, üzr istəyirəm, burada bir aydınlıq verək izləyicilər. Bu fəlsəfə də deyildi, fikir idi. Fəlsəfə bizim məsələn deyildi. Bayrağımızda hər bir rəngin 33% haqqı var, 33,3%. Türkçülüyün də, Avropalaşmağın da, müasirləşmənin də İslamlıdır. Sizin düşüncənizlə bu onu göstərir ki, yəni mən belə anladım ki, Türk İslam dünyasında o göy və yaşıl rənglərin son 100 ildə rolu zəifləyib, qırmızı rəngin rolu qalxıb. Belə mi anladım? Verin, bayraq məsələsinə gələcəm. Məsələn deyirəm. Bayraq məsələsinə gələcəm. İndi baxın, biz özümüz
müstəqil bir sistem yaratmadıq. Bizim özümüzün bir nə bir sistemimiz var bugün, nə bir antitezimiz var. Söhbət var olan sistemlərə qarşı öz antitezini yaratmaqdan gedir. Biz 19-20-ci əsrlərdə Türk-İslam dünyası yıxıldı. Halbuki 1925-ci ilə qədər İran platosunda, belə deyək, Anadolu torpaqlarında, Qafqazda, Türkistanda, bütün Afrikanın şimalından tutmuş Ərəb yarımadasına qədər, 20-25-ci illərə qədər min illərlə yoğrulmuş bir Türk-İslam sistemi var idi. Bu sistem Avropa və Rus işğalları ilə parçalandı və darmadağın edildi. Və o sistemin içindən bizim çıxardığımız fəlsəfə, bizim yaratdığımız fikir Avropanın, Avropa sisteminin bir üzvü olan bir sistemi. Aynen. Biz ortalığa yeni heç nə qoymadıq. İndi yeni çağ başlanır deyirəm. Yeni çağ başlanır. Mən onun rüşeymlərini görürəm. Yeni çağ nədir? Türk millətinin yenidən Osmanlı və o Babur, Qacarların çöküşünə qədər ki, var olan Türk sisteminin yenidən inşa edilməsi dönəminə başlamışıq. Bunun hələ fəlsəfəsi hazırlanmayıb, altyapısı hazırlanmayıb. Bu nə deməkdir, bilirsinizmi? Bu o deməkdir ki, Avropa bir sistemdir, Çin bir sistemdir, Hindistan bir sistemdir, Rusiya bir sistemdirsə, Türk dünyası da, İslam dünyası da bir sistem olacaq. Alternativ olaraq ortaya çıxır. Yəni, Avropa sisteminin üzvü olan, altyapı olan bir millət və dünya görüşdən çıxaraq, Avropa sistemini alternativ bir müstəqil Türk super sistemini formalaşdırmaq. Bu zərurətdir ya nəticə? Bu zərurət, bu sağ qalmağın, yaşamağın və gələcəyi qurmağın yeganə yoludur. Dedim axı, müxalifətə qayıdacam, iqtidara qayıdacam. Hər hansı bir siyasət fəlsəfəyə söykənmirsə, o siyasət puç olar. Bugün bizim müxalifətdə özünü demokratik müxalifət adlandıran müxalifətin liderlərinin verdiyi şüarlar Azərbaycanı və Türkiyəni NATO-nun üzvü, Avropa sisteminin bir parçası kimi təqdim etməyə əsaslanan şüarlardır. Azərbaycan demokratik müxalifəti yeni çağın fəlsəfəsini duya bilmir, yeni çağın paradigmalarını və siyasi şüarlarını görə bilmir, hiss edə bilmir. Topluma yeni heç nə vermir. Bəs hakimiyyət? Hakimiyyət isə, bir daha vurguladım, Avropa sisteminin alternativi Rusiyaydı. Bir daha vurguluyuram. Rusiya, Avropa demokratik sistem isə Rusiya ideokratik sistemdir. Rusiya quru gücünü təmsil edir. Hakimiyyət indiyə qədər Azərbaycanda Rusiyanın yönləndirdiyi Rus mərkəzli antitez platformasını indiyə qədər siyasətdə uyğuluyurdu, müdafiə edirdi. İkinci Qarabağ savaşına qədər. İndi yeni situasiya yaranıb. Mən dəfələrlə demişəm ki, YAP heç bir fəlsəfəsi olmayan, heç bir siyasətə yeni fikir gətirməyən bir qurumdur. Bunu deyirəm. Və mən bunu da vurguluyuram ki, əslində YAP-la demokratik müxalifət arasında baxış açısında heç bir fərq yoxdur. Biri Azərbaycanı Avropanın alt sistemi olmağa çağırış edir, biri Rusiya alt sistemi olmağa çağırış edir. Amma mən bunu deyirəm ki, Erdoğanın və Türkiyənin təsiri ilə Yeni Azərbaycan Partiyası demirəm, amma sırf İlham Əliyev şəxsiyyəti deyirəm. Onların, belə deyək, Azərbaycanla anlaşmaları ilə, İlham Əliyev ilə müttəfiqlik siyasətləri ilə yeni bir çağ başlanır. Artıq Azərbaycan hökuməti yeni çağın başladılması yönümündə addımlarını atmaq istəyir. Qarabağ savaşı onun başlanğıcı oldu. Azərbaycan zəfərləri. Bu yükü çəkə biləcək mi Azərbaycan? Şuşa bəyannaməsi onun bir başlanğıcı oldu. Amma başda Prezident İlham Əliyev olmaqla Azərbaycan hakimiyyətinin bu yükü çəkə bilməsinin alt yapısı Azərbaycanda hazırlanmayıb. Aha. Çünki alt yapıda yeni çağın şərtlərinə uyğun Türk sisteminin qurulması üçün fəlsəfə hazırlanmayıb. Hərbi, strateji, kosmoloji,
belə deyək, sosial, ekonomik, kültürel boyutları əhatə eləyən fəlsəfə və doktrin yoxdur Azərbaycanda. Əksinə, son 30 ildə Azərbaycanda yasaqlanan elə türkülər idi, türklüyü idi, Azərbaycan siyasətində təmsil olunmaqdan qaçan əslində türk platforması idi. Əlbəttə, mən başa düşürəm ki, Rusiyanın və İranın təzikləri ilə Azərbaycan öz mahiyyətindən uzaqlaşdırılırdı. Müəyyən geopolitik baskılar ucbatından ola bilər ki, Azərbaycan hakimiyyəti türkülüşdən qaçırdı, yəni özünü qorumaq üçün. Amma bu yanlış addım idi. Əslində, yeni çağ siyasətini başlatmaq üçün hökumət cəmiyyətdən dəstək və almalıdır və cəmiyyət tərəfindən müdafiə olunmalıdır. Amma o cəmiyyət var mı? O cəmiyyət dağıdılıbdır. Yəni, bazis dağıdılıb. 44 günlük savaşda, Yasəmən xanım, biz dövlət, cəmiyyət, ordu birliyi bütün tarix ərzində müşahidə etdiyimiz bir olarkən o cəmiyyətdə inkişaf olur. Məsələn, zəfər olur. Doğru. İnkişaf olur. Doğru. Biz 44 günlük savaş günlərində onun şahidi olduq. Niyə o tendensiya günümüzə başılmadı? Amma bax, mən indi məsələnin, dedik yeni çağ başlanır və bu yeni çağ nə ilə başlanır? Türk sisteminin qurulması ilə başlanır. Mən daha çox məsələnin akademik, bilimsəl və fəlsəfi, sosioloji yönlərindən danışıram. Ki, bunlar dağıdıldı, bunlar yoxdur. Fəlsəfə, bir akademiyada bunlar hazırlanmalı idi. Bunlar olmadı. Ramiz Mehdiyə bunda maraqlıdır mı? Xeyr, maraqlı deyil. Əksinə, o 30 ildə məhz bu sistemin qurulmaması yönümündə daha çox ciddi fəaliyyət göstərdi. Niyə onu Azərbaycan elminin başına qoydular? Çünki Ramiz Mehdiyevin qurmaq istədiyi Azərbaycan türk sisteminə əsaslanan bir Azərbaycan deyildi. Çox millətli, türksüz, çox millətli yapısı olan multikulturalist bir Azərbaycan quruculuğu başlanmışdı. Açığı deyim ki, Ramiz Mehdiyev həmişə məni çaşdırıbdı. Mən tək adamam ki, bir mənalı şəkildə onun haqqında Azərbaycanda pis danışmıram. Diqqət edin bu məsələyə. Çünki mən Ramiz Mehdiyevin əsərlərini fəlsəfənin üstündə hamı bilir ki, ən çox oxuyan mən olmuşam, ən çox tədqiq edən mən olmuşam. Aldığınız nəticə nədir? Aldığım nəticəni indi qeyd edəcəm. Buyurun. Baxın, məsələn, Ramiz Mehdiyevin əsərlərindən palas-palas sitatlar gətirib doktor olanlar bugün Ramiz Mehdiyevə qarşı çıxır. Əslində, çıxmaqda da haqlıdırlar. Mən Ramiz Mehdiyevin çox millətli, türksüz, multikulturalist bir Azərbaycan modelinə qarşı həmişə mübarizə aparmışam. Siz bunu bilirsiniz. Həmişə mən o modelin əleyhinə olan yazılar yazmışam və çıxışlar etmişəm. Amma bununla bərabər mən Ramiz Mehdiyev həmişə məni çaşdırıb, mən onu tədqiq edəndə. Həm belə bir Azərbaycan quran da Ramiz Mehdiyevdir, amma onun yanında Nadir Şah və Qızılbaşlar haqqında məqalələr yazan da Ramiz Mehdiyevdir. Səfərlər də yüksək seviyyədə. Qarabağ haqqında məqalələr yazan da Ramiz Mehdiyevdir. Əhməd Kəsrəvi. Yəni ona görə bir mənalı danışa bilmirəm. Bir mənalı, çünki bilirsiniz biz alimik. Ramiz Mehdiyevin siyasi fəaliyyətini və siyasi konsepsiyasını heç vaxt dəstəkləmirəm. Və onun o siyasətinə qarşı olan bir insanam. Amma Ramiz Mehdiyevi mən öncə bir alimdir və mənim həmkarımdır, o filosofdur və mən də onun əsərlərini oxuyuram. Mənə elə gəlir ki, Ramiz Mehdiyev son illərdə sanki o türk platformasına qayıdış, o təfəkkürdə, şuurda qayıdış mı dönəmini keçirirdi, onu təzədən mi öyrənirdi, təzədən mi dəyərləndirirdi? Amma hər halda bizim masamızın üstündə Qarabağ adlı bir əsər var, Nadir Şah əsəri var, Qızılbaşlar haqqında yazılmış gözəl yazılar var. Bəlkə də Ramiz Mehdiyevin vaxtı olmadı yeni çağ fəlsəfəsini yaratmağa. Bir də keçmiş fəlsəfədən imtina edib yeni çağ fəlsəfəsini yaratmaq da insandan böyük güc tələb edir, bilgi tələb edir. Gəlirəm Azərbaycan müxalifətin üzərində. Son 5 dəqiqə. Son 5 dəqiqəm var. Azərbaycan müxalifətinin siyasətinin əsasında ciddi fəlsəfə durmur. Azərbaycan bundan sonra və türk dünyası qərb sisteminin alt sisteminə çevrilən bir fəlsəfədən imtina edərək özünün müstəqil sivilizasiyasını quran bir sistem
yaradacaq fəlsəfələr və siyasi paradigmalar, konsepsiyalar doğurmalıdır. Yeni çağ belə başlanır və artıq Azərbaycan demokratik müxalifəti sanki bunu görmür və cəmiyyətdə yeni şuar vermir. Siyasət sadəcə hakimiyyəti tənqid etmək deyil. Siyasət, fikir və siyasi fəlsəfə ürətmək deməkdir. Böyük liderlər həmişə siyasi fikir və fəlsəfə ürətir. Siyasət ancaq hakimiyyəti tənqid etmək deyil ki, bizim müxalifət ancaq tənqid edir. Yasəmən xanım. Və bir də son sözümü deyib, müxalifətin tənqidi ilə bağlı. Bizim müxalifətimiz öz tənqidlərində daha çox sosial-iqtisadi problemlərə önəm verir. Və daha çox üzr istəyirəm. Arxa planda mən belə bir nəticə alıram. Axı, mən tədqiqatçıyam, tənqidçi kimi yanaşıram. Arxa planda belə bir özüm üçün nəticə alıram ki, bizim müxalifət liderləri insanı daha çox bioloji varlıq kimi götürür. Yəni, onun mədəsində qarnına xitab edən siyasi çıxışlar edirlər. Amma insan həm mənəvi, həm ruhani varlıqdır. İnsana və topluma xitab edərkən, biraz da ideologiya haqqında da danışmaq lazımdır. Bizim müxalifət topluma heç bir ideologiya təqdim etmir. Çünki son 30 ildə Azərbaycanda iqtidar da müxalifətdən, milliyyətçilik ideolojisindən və görüşlərindən uzaqlaşdırıldı. Müsavat Partiyası da, Azərbaycan Xalq Cəbhəsi Partiyası da əslində Əbülfəz İlçibəy dönəmindəki milliyyətçi düşüncəni təmsil edən partiyalar deyil, öz daxillərində bir islahat keçirdilər, dünya görüşlərində bir dəyişiklik keçirdilər. Milliyyətçi görüşdən liberal-demokratik, pragmatik görüşə keçid etdilər. Bununla da əslində Azərbaycan insanına milliyyətçilik və ideolojilik baxımından artıq yeni heç nə vermirlər. Və buna görə də Azərbaycan insanının ruhuna, vicdanına xitab edə bilmirlər. Belə müxalifət olmaz, belə də iqtidar olmaz. Bu gün iqtidar müxalifətdən daha çox milliyyətçidir. Öz siyasətinə görə. Yasəmən xanım, yəqin bu reallığı hər birimiz etiraf etməliyik ki, xüsusilə son 20 ildə, elə Əbülfəz bəyin ruhu şad olsun, bugünlər doğum günü idi, ruhu şad olsun hər zaman. Əbülfəz bəyin vəfatından sonra nə bütöv Azərbaycan davası başsız qaldı? Siz heç indiyə qədər demokratik müxalifət liderlərinin və eləcə də bizim prezidentin ağzından türk kəlməsi işitmişsiniz? Yox, təbii ki, mən indi mən nəyi demək istəyirəm? Mənim ölkəmdə. Müxalifətdə eşitmək olur, amma... Amma mən eşitməmişəm. Mənim ölkəmdə, baxın, mənim ölkəmdə, türk millətinin devlətində, dominant, mənim ölkəmdə, türklərin dominant olduğu bir ölkədə hər hansı bir partiya lideri ağzından türk sözünü çıxarda bilmirsə, mən onu ölkəmə prezident seçilməsinə razı ola bilmərəm. Bu, yenə deyirəm, bu mübahisə açıqdır. Mən nəyi demək istəyirəm? Son 20 ildə Azərbaycanda siyasi institutların da, vətəndaş cəmiyyətinin institutlarının da, medianın da durumu göz önündədir. O məşhur bir el məsəli vardır. Yer bərk olanda öküz-öküzdən görər. Yəni, hər halda ətfəsi bizdən və dostlardan uzaq. İcazə edir. Yəni, reallıq budur da. Sözünü bölüm, son bir söz. Buyurun, buyurun, buyurun. Yox, bu reallıq deyil. Mən bu reallıqla barışa bilmərəm. Siyasət reallığı dəyişmə sənədidir. Bilim də reallığı dəyişmə bir aracıdır. Mən bu reallığı dəyişmək uğrunda mübarizə aparıram. Mən Əbülfəz İlçibəy dünyasını dəyişdikdən sonra Azərbaycan müxalifətinin milliyyətçi görüşdən uzaqlaşdığını deyirəm və onları tənqid edirəm və buna qarşı çıxıram. Mən bu reallıqla barışa bilmərəm. Ağzından, dilindən türk kəlməsi eşitmədiyim liderin ölkəmə prezident olmasına izin verə bilmərəm. Vətəndaş kimi, əlbəttə, mən bir fərd kimi. Bu bir. İkincisi, türk millətinin çıxarları, mənfəətləri və yeni fəlsəfələri öz siyasət təmsil etdiyi partiyanın proqramına və izlədiyi siyasətə sala bilməyən və türk milli siyasət misyonunu üstlənə bilməyən bir pragmatik lider mənim ölkəmə heç nə verə bilməz. Uzağı 2-3 iqtisadi layihələrlə
sosial rifahı yaxşılaşdıra bilər ki, bu da çox önəmli bir məsələdir. Mən istəyirəm son söz deyim. Buyurun. Rəsulzadənin yazılarından çıxış eləyərək deyirəm. 1936-cı ildə Müsavat Partiyasının proqramı var. Mühacirətdə Müsavat Partiyasının qəbul etdiyi, keçirdiyi qurultaydakı məramnamədə bir iqtibas gətirirəm. Böyük türkülüyə mənsub bir məmləkət hesabı ilə Azərbaycan digər türk yurtları ilə kültürel surətdə bağlıdır. Bu bağlılığın ciddiyyətlə qorunmasını müsavatçılıq müdafiə edir. Bu 36-cı il proqramından çıxarılıb. Müsavat partiyası nə deyir? Azərbaycan bir türk yurdudur deyir, düzdür. Və yaxud da Rəsulzadədən bir sitat gətirirəm. Deyir ki, müsavatçılıq böyük türk millətinə bağlı Azərbaycan vətənsevərliyidir. Yəni deyirsiniz, Rəsulzadə yolunu tam izləmirlər? Xeyr, bugünkü Müsavat partiyası və Azərbaycan Xalq Cəbhəsi partiyası. Əbülfəz Elçi bəyin məzarının üstünə gedir. Novxaniya Rəsulzadənin məzarının üstünə gedir. Müsavatçılıqdan danışır. Amma Müsavat partiyasının, bir daha vurğulayıram, iki əsas fəlsəfəsi var. Biri, türk millətinə əsaslanan milliyyətçi bir ideologiyadır. Digər isə sosial-iqtisadi model kimi solidarizmdir. Liberalizm deyil. Müsavat partiyası da Azərbaycan Xalq Cəbhəsi partiyası da solidarizmi deyil, liberalizmi mənimsəmiş partiyalardır. Əlbəttə, çalışdılar ki, müasir bu Avropa ilə inteqrasiya prosesində bu partiyaların içində proqramda ən azı düşüncədə bir problem, bir maniyə yaratmasınlar. Amma müsavatçılığı dərindən öyrəndikdə biz görürük ki, liberalizmlə solidarizm çox fərqli bir anlayışdır. Siz məndən soruşmadınız, amma çox istəyirdim soruşasınız ki, sosio-mədəni supersistem nə deməkdir? Məsələn, siz bunu məndən soruşsaydınız, mən sizə cavab verərdim ki... Buyurun, cavab verin. Zamanımız bitdi. Evet, bitirirəm. Sosio-mədəni supersistem o deməkdir ki, o sistemin özünün kosmolojisi, sosial-iqtisadi modeli, sosial-kültürel modeli, özünün dini anlayışları, fəlsəfəsi olur. Məsələn, baxın, Avropa belə bir sistemdir. Rusiya belə bir sistemdir. Çin belə bir sistemdir. Amma biz belə bir sistem deyilik. İndi, əgər desək ki, bəs bizim sosial-iqtisadi modelimiz nə olacaq? Sosial-iqtisadi model, tutaq ki, Avropada mən anlayışına əsaslanır. Yəni, kapitalizm, liberalizm fərdə sökənən azad iqtisadi modeldir. Rusiyada və Çində insan məhvərdir. Bəli. Rusiyada və Çində kollektivizmə əsaslanır. Deyək ki, sosializm, kommunizm əslində o kollektivçiliyin bir göstərisidir. Bəs soruşsanız ki, bəs bizdə nəyə əsaslanacaq? Bizdə isə solidarizm əsaslanır. Solidarizm kollektivizmlə fərdiyyətçiliyin sintezidir. Nə fərdi öldürürlər, nə kollektivi öldürürlər. Bu Rəsulzadə öz əsərlə Milli Təsamüd yazır da təbii bəli. Ki. Yəni, demək istəyirəm ki, bizim özümüzün super sosio-mədəni sistemimizi, yəni sivilizasiyamızı qurmağımız üçün özümüzün kosmolojik görüşlərimiz var, dinimiz var, mədəniyyətimiz var, hətta sosial-iqtisadi model haqqında təsəvvürlərimiz var. Artıq Türkiyə mərkəzdə olmaqla, 6 devlət, 1 millət inteqrasiya prosesində qurmaqla biz öz sistemimizi qurma çağına girdik və quracaq inşallah. İnşallah. Təbii ki, cəmiyyətdə bununla bağlı nigarançılıqlar var. Nəyə görə? O 6 dövlət Türkiyə, deməli, üstəgəl 6 dövlətin siyasi sistemlərində bizim düşündüyümüz kimi insan haqlarının riayət olunmaması, azad seçkin olmaması, bütün bunlar hamısı üst-üstə gələndə cəmiyyətin rifahının təmin olunmaması kimi faktorlar olduğuna görə milliyyətçiliyin özü də ədalət prinsipinə əsaslanmalıdır. Elə deyilmi? Rüfət bəy, baxın, insan haqları kilsə baskısından, xolastik kilsə hakimlərinin baskısı və bir də quldarlıq dönəminin bütün insan üzərindəki o mənfi təsirlərindən doğmuş bir toplumda meydana çıxıb. Həmişə demişəm, feminizm o toplumda meydana çıxdı ki, qadına baskı var idi.
insan hakları ideyası o toplumda çıxdı ki, orada insan əzilirdi. Biz Türk bizdə yox mu? Biz Türk fəlsəfəsini və tarixini bilmirik. Aha, aynen. Əgər bilsək, bilərdik ki, bizim sistemimizdə nə qul var idi, nə insan əzilirdi. Türk sistemində insan əzilən bir varlıq deyildi. Quldarlıq cəmiyyəti də qurulmamışdı. Türk fəlsəfəsinə qayıtmaqdan söhbət edir. Mən unutmuşam, bu bir çox kitablardan oxumuşam. Xəlifə bir Yunana, bir Türkə sual verir ki, öz ölkələriniz haqqında məni tanıdın. Məsələn, Yunan danışır ki, mənim ölkəmdə çox gözəl memarlıq abidələri var, çox incəsənət inkişaf eləyib, gözəl heykəllər var. Bir Türk isə cavab verir ki, mənim ölkəmdə nə gözəl memarlıq abidələri var, nə gözəl heykəllər var, amma mənim ölkəmdə qul yoxdur. Hə, gözəl. Mən düşünürəm ki, bu iki verilişimizin ən yaxşı sonucu bu ola bilər. Türklüyümüzə dönməliyik, milli dəyərlərimizə dönməliyik. Necə ki, dönürük. Amma yenə deyirəm, cəmiyyətimiz nigarandır ona görə ki, o dönüşdə bugün başımızın üstündə olanlar, bugün Türk yurdlarına hakim olanlar bu dönüşə mani olmayacaqlar mı? Bax, mən istəyərim növbəti verilişlərimizdə elə hörmətli Yasəmən xanımın iştirakı ilə həmin Türk yurdlarında, Türk cümhuriyyətlərindəki siyasi sistemləri durma haqqında danışaq. Sevə-sevə bu mövzunu elə qaldığımız yerdən, bugünkü verilişimizin əvvəlində də qaldığımız yer demişdim. Elə bugün də həmin yerdə saxlayıram və növbəti verilişimizdə, növbəti bağlantımızda Yasəmən xanımla bu haqda danışacaq. Təşəkkürlər Yasəmən xanım. Təşəkkürlər. Əzizləyicilər, bugünkü verilişimizin qonağı filosof, alim, araşdırmaçı, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən Qaraqoyunlu idi. Düşünürəm, çox önəmli tezislərin Yasəmən xanım təqdim etdi. Təbii ki, mübahisəyə açıqdır, təbii ki, qəbul etməyənlər də ola bilər, amma biz bunları hər düşüncəni verilişimizdə əks etdirməkdən qürur duyuruq, bu bizim missiyamızdır. Sağ olun, sağ ola qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.